Gülləri bandisindən çıxartdılar, gəldilər məndən də gülləri apardılar. Cavab belə bir şey olmayıb. Səhər güllə dəyməyib. Gülləri yuxa çıxartdılar. Saatlıda susuzluğa görə etiraz aksiyasına çıxan Abzər Soltanov güllə yarasından sonra səndələyərək yeriyir. O deyir ki, polis yaxın məsafədən ayağına rezin güllə ilə vurub. Bir dənəsi gəlib bağlı. Yolu o görə bağlamaq istəyir ki, cənab İlham Əliyev bizi görsün ki, biz belə bir susuna yanlıq, qırılıb batırıb. O da bizə imkan vermədilər ki, çıxıb yolu bağlamağa. Bizə imkan vermədilər. Bizə başladılar göz yaşarıcı qaz atmağa, dibinki ilə vurmağa, ondan sonra mədə rezin gülləyindən ateş açdılar. Ya dedi bizi öldürün, ya da bizim suyumuzu verin. Onlar da dedi, öldürmək lazımdır. Onlar da güllələdilər. Onlar da bizi güllələdilər. Dedi, ölməyiz yaxşı, dedi, sizin su verməyəcəyik. Faktanma su var. Su var, bizə vermirlər. Suyu satırlar, kimin imkanı var, suyu satırlar o. Abzər Soltanov deyir ki, etiraz etsələr də kəndlilərin su problemi həllini tapmayıb. Suyun qarşısı süni əngəllər yaradılaraq kəsilib, məmurların şirkətlərinə yönəldilir. Nəticədə onların susuz qalmış əkin sahələri ziyan olur. Su olmasa biz acından qırılıb batacaq. Əkmişik, çəkə bilərsiz. Əkmişik, suyumuz yoxdur. Çöl yerlərimizdir. Duzlu suyu vurmuşuq yerimizə, bir dəqiqə yerdə heç də bitmir. Taxıl əkirsən olmur, arpa əkirsən olmur, pambıq əkirsən olmur, heç yox. Bir dəqiqə mənim zavoda 400 manat borcum var pambıq zavoduna. Keçən ildən qalıb. Niyə görür? Duzlu suyu vurmuşam bir yerimə, pambıq inkişaf eləmədi, yandı getdi. Martın 13-də saatlıda susuzluqdan əziyyət çəkən əhali aksiya keçirərkən polisin müqaviməti ilə üzləşib. Kəndlilər deyir ki, polis 3 iştirakçıya rezin güllə ilə ateş açıb. Daxili İşlər Nazirliyinin sözcüsü Elşad Acıyev bildirib ki, bir qrup şəxs polisin qanunu tələbinə əməl etməyərək ictimai asayişi pozduğundan polis onlara qarşı xüsusi vasitələrdən istifadə etməli olub.